yetmek için hak yoluna dönmeyecek azatlığa yetmek için asker vatan emaneti yurt emaneti asker ocağa emaneti. Aprelin birinden beşine kadar cephe bölgesinden düşmanla giden mübarizə uşağının ahılına kadar herkesin içinde yatıp kalmış vatanperverlik hislerini oyatdı desek yanılmış olmarıq. Bu 4 gün ərzində itkimiz olsa da qazanclarımız doldu. Başlıcası düşmənə gücümüzü, qüvvətimizi, torpaq uğrunda bir yumruq ola biləcəyimizi göstərdik. Düşmənin ürəyinə ox olub batdıq və düşmən anladı ki, Azərbaycan ordusu ilə göz-gözə gəlməyə onun cəsarəti çatmaz. Elə bu mövzu ilə bağlı BTV əməkdaşları bölgələrə yollanaraq orada yaşayan sakinlərin cəbhədə baş verən hadisələrlə münasibətlərini öyrəndi. İlk olaraq Cənub bölgəsində yerləşən Yardımlı şəhərində olduq. Şəhərin bir nömrəli orta məktəbinin şagirdləri bu günlər ərzində keçirdikləri hissləri bizimlə bölüşdülər. Nə qədər şəhid qanı tökülsə də, onların qanı azadlıq ağacını suvarır. Biz nə qədər desək ki, ta qədimdən dilimizdə olan könlüm keçir Qarabağdan kəlməsini, biz artıq o kəlmədən istifadə etmək istəmirik. Bizim Qarabağdan könlümüzün keçməsini istəmirik. Biz artıq özümüz keçmək istəyirik Qarabağdan. Son zamanlar cəbhədə olan vəziyyətlər bizdə ruh yüksəkliyi yaradır. Biz də hər an vətənimizdə müdafiə eləməyə hazırıq. Biz Yardımlıda Mirzəyev Nurəddin Ehtimatoğlu şəhid oldu. Azərbaycanın güclü ordusu var. Azərbaycan tam şəkildə öz torpaqlarını işğaldan azad etməyə qadirdir. Aprelin 2-dən 5-inə kimi davam edən döyüşlər nəticəsində ordumuz böyük rəşadət göstərdi. Düşməndən 8 yüksəkliyimizi, 5 kəndimizi geri qaytardı. Biz bu hərbi çağırsala biz könüllü surətdə gedə bildik. Yəni canla başla biz Azərbaycan ordusunda xidmət eləməyə hazırıq. Biz əldə silah, yeri gələrsə Ali Baş Komandanın əmrini gözləyirik. Əldə silah, vətənin mühafizəsinə mühafizə olmasına hazırıq. Mən arzulayıram ki, biz bu bayrağı Azərbaycan işğal olmuş Qarabağ ərazisində də dalğalandıraq. Fəxr edirəm ki, Azərbaycan bayrağının əlində tutmuşam və hər an əldə silah vətəni qorumağa hazıram. Azərbaycan güclü dövlətdir və onun güclü ordusu var. Azərbaycan ordusu müasir silahlarla silahlanmışdır və son döyüşlər göstərdi ki, Azərbaycan ordusu öz torpaqlarını ələ keçirmək gücünə qadirdir. Son zamanlar ordumuz çox gözəl vuruşub və Qarabağda müəyyən yüksəkliklər almışdır. Biz bundan fəxr edirik. Son vaxtı döyüş bölgəsində gedən atışmalar, şəhidlər, çoxlu şəhidlərimiz oldu. Allah hamısını rəhmət eləsin. Yəni, mən və sinif yoldaşlarımız hamımız bu saat müharibə olsa hamımız hazırıq ki. Son vaxtlar bu gedən döyüşlərdə Azərbaycan ordusu bir daha öz gücünü sübut elədi və böyük məmnunluqla bizdə bir ruh yüksəliyi yaratdı ki, ordumuz istənilən vaxt bu torpaqlarımızı azad eləməyə hazırdır, qadirdir buna. Vətənpərvərlik mahiyyəti vətənə məhəbbət və öz şəxsi maraqlarını vətən yolunda qurban verməyə əsaslanan emosional bağlılıqdır. Nə qədər ki, vətənə bu cür bağlı olan, onun bir qarış üçün əzmlə mübarizə aparmaq istəyən bu cür övladları var, bu ölkənin kürəyi heç vaxt yerə gəlməz. Sona Nuriyeva, Aytən Yaşar, Niyamətdin Buludlu, Ayət Şükürlü, BTV.